Serbiya da parlament seçkilərindən sonra müxalif qüvvələrin etiraz aksiyaları keçmiş sosialist ölkələrində qərbin müstəqil, milli və suveren dövlətlərə qarşı meydan inqilablarının davamıdır. Prezident Vuçiç haqlı olaraq şəhər mərkəzində zorakı hücumun xarixdən idarə olunan Brüsseldən təyin edilən, Rusiyə əleyhinə sanksiyalara və NATO-ya qoşulan hökumət qurmaq planının tərkib hissəsidirlandırdı. Özünü müstəqil sayan, lakin tərəfsizlik prinsipini hər addımda pozan SNN televiziyası müxalifətin əsas tribunasına çevrilib. Amerika və Almaniyanın qeyri-hökmək təşəbbüsləri və siyasi nüsları, etirazçıları, xüsusi tələbə gəncləri fəaliyyətsiz aksiyaları toquşma və dövlət çevrilişinə səsliyir. Bir vaxtlar Slobodan Miloševiçə Haqa tribunalında məhkəmə edənlər Serbiya elə bir rəhbər seçmək istəyir ki, xalq Kosovanın müstəqilliyi ilə bir dəfəlik barışsın. Bizə tanış mənzərədir, deyilmi? Siyasi hakimiyyətə dinç yolla gəlməyi 200 ildir təbliğ edən Amerikada 2020-ci ilin prezident seçkilərinə nəşçələrini etiraz edənlərin 2021-ci ilin 6 yanvarında Kapitoliya hücumunu dövlət çevrilməsinə cəhd, iştirakçıları daxili terrorçular adlandıran Federal məhkəmə Kapitoliya isyanında 60 nəfəri istintaqa çəkib. Bir çox aksiyaçıya ən yüksək 7 il cəza verildi. Beynəlxalq hesabatlarda ölkələri avtoritar, qeyri-azad və Demokrat adası sayanlar Vaşinqtondakı azadlıq mübarizəsinə hər cür ləkə atırlar. Kapitolu qiyamından sonra demokratiya etalonu olan ölkənin sabiq prezidentinin bütün sosial şəbəkə hesabları donduruldu. İndi isə Kolorado ali məhkəməsi hüququ deyil, siyasəti əsas götürərək ştat ərazisində Donald Trampın seçkilərdə iştirakını qadağan eləyib. Təsəvvürünüzə gətirin ki, Rus Lukaşlar partiyasının əsas namizədinə qarşı qanunsuz tədbirlər bizim ölkəmizdə müxalif təmsilçilərə qarşı törədilsəydi, əksər Avropa mediası və parlamentarlar ölkəmizi məhkəməsində necə qalxardılar? Lakin Tramp Azərbaycan müxalifətinin lideri olmadığı üçün onun hüquqlarının qorunmasına Human Rights Watch və digər təşkilatlar qoşulmur. Narıncı və məxməri inqilablar Qərbin demokratiyanı silaha və işğal alətinə çevirməsinin qan rəngli nümunələridir. 14-18 mayda Türkiyə dövlətəردوğanın liderliyi ilə qlobal ssenariləri pozduğu üçün xarici diktə və çevrilişlər dövrünə arxada qoyduqlarını dünyaya nümayiş etdirdilər. Azərbaycan xalqı 44 müqəddəs gündə təhqir işxala qarşı deyil, həm də dövlətimizin siyasi gələcəyini müstəqil müəyyənləşdirməyə nail olduq. Ölkəmizə qarşı xarici təzyiq və müdaxilələrin əsas hədəfi demokratiya deyil, separatizm və təcavüzün zəngində torpaqlarımızı, sərvətlərimizi ələ keçirməkdir. Ona görə də seçkiləri geosiyasi mübarizə arenasına çevirən Qərb, Gürcüstan və Ukraynanı hərbi toquşma meydanına çevirdi. Keçmiş Yugoslaviyanın varisi olan Serbiya'dan Kosovanı ələ keçirdikləri kimi, Qarabağ Azərbaycandan qopara bilməmələri onların ən böyük siyasi məğlubiyyətidir. Vətən müharibəsi məxməri inqilablara da qalib gəldi.